İlham Əliyev, heç utanırsanmı? Hələ bir utanmadan da gedib ora gül dəstələri qoysan. Deməli, dəyərli vətəndaşlar, bugün İlham Əliyevin 2 dənə çıxışından diqqətimi çəkdi. Yəni, quş bıraxdı. İlham Əliyev quş bıraxdı. Birinci çıxışında deyir ki, kim istəyirsə, getsin öz ərazisində Dağlıq Qarabağ yaratsın. Bizim ərazimizdə belə bir şey yoxdur. Buradan belə qənaətə gəlmək olar ki, yəni, həmin o Dağlıq Qarabağ Respublikası yaranacaq. Niyə? Çünki İlham Əliyev Xankəndi və Xocalı, Xankəndi, Ağdərə, Xocavənd zonası onların torpağı deyib və buradan bir qənaətə gəlmək olar ki, İlham Əliyev yəni Dağlıq Qarabağ muxtariyyətinin yaranmasına icazə verib. Çünki bu Xankəndi bu onların ərazisi sayıbdı. Bu öz dilinlə dedi. Yəni bu bizim ərazi deyil. İkincisi, həmin o utanmaq məsələsi. İlham Əliyev bu gün Gəncəyə həmin o müharibə zamanı raket atılan yerə gedib, ora ziyarət eləyib. Utanmadan hələ ora gül dəstələri də qoyub ora utanmadan. Adamda utanma deyilən bir şey yoxdur axı. Əvvəla bilirsiniz ki, onun raketi atdıranda bunu paylaşmışdıq. Onu atdıran elə İlham Əliyev özü atdırmışdı. Yəni deməkdə məqsədim nədir? Üstündən bir il zaman keçibdir. Deməli, həmin o raket atılmanın müddətinin üstündən bir il zaman keçib. Hələ də görürsünüz, ora nə vəziyyətdədir? Dağılmış, tökülmüş, elə necə var, elə də qalıbdır. İlham Əliyev, səndə utanan sifət varmı ümumiyyətdə? Ay, utanmaz. Burnunu uzada-uzada gəzirsən, şərəfsiz uğraş. Başqa ölkələrdə, Yaponiyada tsunami olur, zəlzələ olur. Bir ay çəkmir, iki ay çəkmir. Oranın tez bazar yolu, nə bilim, çökür, oranın bərpa eləyirlər, nə eləyirlər. Həmin o raket atılmanın üstündən haradasa önce bir il keçəcək. Elə necə raket vurublar, elə də qalıbdır ora. Elə də qalıb ora. Yoxsa İlham Əliyev orada da o şey kimi, o park yaratmaq istəyirsən orada, hə? Sən özünü hörmət eləmirsən, arvadının, faşə arvadını hörmət eləmirsən. Heç olmasa o ölənləri hörmət elə də. Ay, arvadı faşə. Ay, qızları faşə. Nə bilim, bilmirəm, özünüz fikirləşin. Özünüz fikirləşin. Yəni, iki dənə şeyi nəzərinizə çatdırdım və bu dediklərimdən də nəticə çıxardım. Xankəndi, o Xocalı qan yaddaşımız. İlham Əliyev bağışladı onu ermənilərə. Orada muxtariyyət veriləcək. Dağlıq Qarabağ Respublikası yaranacaq. Zaten Artsax adında yaratmışlar. İndi rəsmi statusu veriləcək. Və ikinci məsələ bu. Gəncə, utanmadan, üstündən bir il keçib, hələ oranı bərpa eləyib qutara bilmir bu. Bu belə.